Ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar Azərbaycanın Birləşmiş Ştatlardakı səfirliyində mərasim keçirilib. Realın ABŞ bürosunun verdiyi məlumata görə, tədbirdə çıxış edən səfir Elin Süleymanov, müasir, müstəqil və suveren Azərbaycanın qurucusu olan Heydər Əliyevin dövlətçiliyimizin güclənməsi, iqtisadiyyatının inkişafı və beynəlxalq nüfuzunun artmasında göstərdiyi misilsiz xidmətlərini xatırladıb. Səfir Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusu tərəfindən Ermənistanın zəbt etdiyi torpaqlarımızın işğaldan azad edilməsinin bütün Azərbaycan xalqı üçün olduqca əlamətdar hadisə olduğunu qeyd edib, o Qarabağın, xüsusilə Şuşa şəhərinin azad edilməsinin ulu öndərin ən böyük arzusu olduğunu bildirərək, hazırda onun ruhunun şad olduğunu vurğulayıb. Mərasimdə iştirak edən Birləşmiş Ştatlardakı Azərbaycan icmasının nümayəndəsi Həbib Azərsina, ulu öndərin dövlətimiz və xalqımız üçün dahi şəxsiyyət olmasından bəhs edərək, onunla bağlı xatirələrini paylaşıb. Fəxr edirəm ki, rəhmətli Heydər Əliyevi dəfələrlə yaxından görmək mənə nəsib olub. Mən Amerika tərəfinə tərcümə edirdim və ona görə də Amerikanın prezidenti, vitse prezidenti və bir çox nazirlərinin rəhmətli Heydər Əliyevlə görüşlərində mən tərcümə eləmişəm. Bugün çox fərqli bir gündür. Rəhmətli Heydər Əliyevin ad günüdür, amma bu il daha yaxşı şəraitdə keçirilir. Ona görə ki, bizim çoxdan arzusunda olduğumuz Qarabağımızın böyük hissəsi artıq Azərbaycana qayıdıb. Biz qələbə çalmışıq və bu böyük nailiyyətdir. Daha sonra ümummilli liderin büstü önünə güllər qoyulub və əziz xatirəsi yad edilib.